Türkiye'nin Tekirdağ eyaletinin Çorlu rayonundan semaya kalkan akıncı pilotsuz uçuş aparatları Gürcistan'ı keçerek Bakı'ya inip. Bu barədə Türkiye'nin Baykar şirketinin Twitter hesabında məlumat yayılıb. Təxminən 2000 kilometr məsafə qət edən akıncılar 3 ölkəni keçərək uğurlu uçuş həyata keçirib. Qeyd edək ki, Technofest Azərbaycan Festivalı mayın 26-sından 29-una kimi keçiriləcək. Baykar şirkətinin texniki direktoru Səlçuk Bayraktar təyyarələrdən sonra biz də tezliklə Technofest Azərbaycana gələcəyik deyə qeyd edib.